Paytaxtın Yasamal rayonunda isə məscidlərdən birində müxtəlif vaxtlarda ianə qutularının uğurlanmasında şübhəli bilinən şəxs saxlanılıb. Polis əməkdaşlarının əməliyyat axtarış tədbiri nəticəsində hadisələri törətməkdə şübhəli bilinən 1989-cu il təvəllüdlü əvvəllər dəfələrlə məhkum olunmuş paytaxt sakini Əli Novruzov saxlanılıb. Məlum olub ki, uğurlanan ianə qutularının içərisində ümumilikdə 13 min manatdan artıq pul olub. Bakı şəhər Yasamal rayonunun ərazisində yerləşən təzə bilməsinə bir ay ərzində ayrı-ayrı vaxtlarda daxil olaraq pəncərəni sındırma yolu ilə ianə qutularının içindən təxminən 10-12 min arasında olan pulu götürmüşəm.